Ulu Öndər Heydər Əliyev hakimiyyətə gələndən sonra 1969-cu ildən sonra burada bütün o separatçıların yuvaları dağıdıldı və sabitlik yaradılmışdır. Azərbaycanlıların sayı keçmiş Dağlı Qarabağ Muxtar Vilayətində artdı 9%-dən hardasa 30%-a. Dəmir yolu çəkildi ki, azərbaycanlılar müxtəlif bölgələrdən daha da tez bura gələ bilsinlər. Xankəndidə dəmir yolu vağzalı yaradıldı. Böyük infrastruktur layihələri yaradıldı. Sərsəng, su qovuşan su anbarları. Hansılar ki, ermənilər işğal dövründə bizi sudan da məhrum etmişdilər. Bir neçə müəssisə yaradıldı və bu müəssisələrdə çalışan azərbaycanlılar müxtəlif bölgələrdən, o cümlədən Qarabağ bölgəsindən gəldilər. Bütün bunlar davam edirdi, ancaq 1987-ci ildə Heydər Əliyev istifaya göndəriləndən sonra yenə də separatçılar baş qaldırdılar. Və bu dəfə bu xalqımıza çox baha başa gəldi. Onu da bəlkə gənclər bilmir ki, Heydər Əliyevin istifasından 2 həftə sonra bir Sovet erməni alimi Fransanın Humanite qəzetində məqalə dərc etmişdir ki, Dağlı Qarabağ Muxtar Vilayəti Azərbaycandan çıxarılıb Ermənistana birləşməlidir. 2 həftədən sonra cəmi Heydər Əliyev artıq iqtidarda yox idi. Və ondan sonra dərhal, bax burada, Xankəndidə və Ermənistanda hərəkət başlamışdır, müxtəlif təşkilatlar yaradılmışdır. Mərkəzi hökumət, yəni Sovet İttifaqı rəhbərliyi buna laqeyd yanaşırdı. Hətta o separatçıları, erməni millətçilərini, necə deyərlər, stimullaşdırırdı. Onları daha da fəal olmalarına təhrik edirdi ki, vəzifə qoyuldu ki, Dağlı Qarabağ Azərbaycandan ayrılsın. O vaxtki Azərbaycan rəhbərliyi, əfsuslar olsun, zəiflik, qorxaqlıq bəzi hallarda xəyanət göstərmişdir. Həm 80-ci illərin sonlarında, həm 90-cı illərin əvvəllərində, həm kommunist, həm xalq cəbhəsi hakimiyyəti, satqınlıq, qorxaqlıq, xəyanət nəticəsində biz torpaqları itirdik. Xankəndidən azərbaycanlılar qovuldu. Ondan sonra müstəqillik elan olunandan 4 ay sonra Xocalı soyqırımı törədildi 92-ci ilin fevralında. 92-ci ilin may ayında Şuşa-Laçın işğal olundu. 93-cü ilin aprelində isə Kəlbəcər. Və beləliklə xəritəyə baxsanız görərsiniz ki, bütün böyük bölgə nəzarətdən çıxdı və faktiki olaraq coğrafi əlaqə yaradıldı Ermənistanla Qarabağ bölgəsi arasında. Bax, bu idi bizim tariximiz və yenə də bugün Ulu Öndərin xatirəsinə hörmət ifadə edərək bir də deyirik və görürük ki, əgər 93-cü ildə xalqın tələbi ilə o Azərbaycana gəlməsəydi və Azərbaycan ümumiyyətcə dünya xəritəsindən silinə bilərdi.